Hörmətli həkim tap izləyiciləri, bugünkü söhbətimiz blefaroplastikadan ya da göz qapaqlarının şəklinin dəyişdirilməsi əməliyyatından gedəcək. Gözlər ümumiyyətlə üzün ifadəsini göstərən ən vacib unsurlardan biridir. Klassiklar dedikləri kimi, gözlər ruhun aynasıdır. Ona görə, məhz bu nahiyədə olan dəyişikliklər, bu nahiyənin yaşlanması üzü kifayət qədər dəyişdirir, üzə nahoş, yorğun, kədərli bir şəkil qazandıra bilər. Və sir deyil ki, bir çox insan bundan əziyyət çəkib bunun həllini axtarır. Göz qapaqlarının sallanması sadəcə estetik problemlər deyil, həmçinin görmədə problem və göz yaşının axması kimi funksional problemlərə də yol aça bilər. Bəs səbəbləri nədir? Çox vaxt genetik səbəblər olur, amma bundan başqa yuxusuzluq, yorğunluq, qalxana bənzər vəzin bəzi xəstəlikləri kimi vəziyyətlər də göz qapaqlarının vaxtından əvvəl ya da ki, həddindən artıq çox sallanmasına yol aça bilər. Yaşla əlaqəli dəyişikliklər isə insandan insana dəyişir və təxminən 30 ilə 50 yaş arasında məhz göz nahiyələrin ətrafında müəyyən qırışlar əmələ gəlməyə başlayır. Əgər belə bir problemlə rastlaşırsınızsa və göz qapaqlarının sallanması çox narahat edirsə sizi, plastik cərrahə müraciət edə bilərsiniz. Bizim bu vəziyyətdə təklif elədiyimiz əməliyyat blefaroplastikadır. Həm üst, həm də alt qapaqlara eyni zamanda yaxud ayrı-ayrı tətbiq oluna bilər. Əməliyyat sarkmış dərinin çıxardılması və dəri altında olan yağ yastıqçıqlarının ya da ki, yağ yırtıqlarının çıxarılmasından ibarətdir. Bundan əlavə gözün əzələləri, dairəvi əzələsi tikilir, sıxlaşdırılır və göz nahiyəsinə daha cavan, daha fərah bir görüntü qazandırılır. Lazım olduqda bu əməliyyatda gözün bayır tərəfi də bayıra çəkilərək və yüksəldilərək gözlərin forması da dəyişdirilə bilər. Blefaroplastik əməliyyatını tək başına aparmaq olar, yaxud bunu alın nahiyəsinə və göz ətrafı nahiyəsinə botulinum toksini ya da botoks inyeksiyası ilə birlikdə aparmaq mümkündür və beləliklə də üzün demək olar ki, 5-10 yaş daha da gənc, fərah, gözəl görünməsini əldə etmək mümkündür. Blefaroplastika mövzusunda başqa bir suallarınız varsa, biz onları məmnuniyyətlə cavablandırarıq. Bizə yazın, sağ olun, sağlıqla qalın.